Qəbizlik əleyhinə şam Evalaxın sponsorluğu ilə Təminə və Zaur serialı başladı. Görürsən Zivər, səbəbsiz heç nə olmur. Həyat yoldaşına bir yerdə gəldi. Aydındır. Əslində mən el elədim ki, onlar bir yerdə getsinlər. Necə yəni mən elədim? Hı? Bilirdim ki, Sadiq yenidən həyatına başlayacaq. Sən də yaxşı bilirsən ki, yarımçıq qalan sevgilər heç vaxt unudulmur. Özün də buna yaşamısın.
Mən də onları qovuşdurdum. Əslində sevinirəm ki, onların hekayəsinin arda yazılacaq. Mən elə bilirdim ki, Talib bizi qovuşdurur. Təsadüfən görüşürdü, otururdu, danışırdı. Elə bilirdim ki, axırda qovuşacaq, amma belə deyilmiş. Mən onun həyatında onları qovuşdurmaq üçün gəldim. Axırda bunu anladım. Bəs sən, qızım? Bəs sən? Qızım, sənə bir söz deyim. Sən mənim gözəl qızımsan. Sən demə həm də mələk sənmiş. Üstü ördüm. Şuysan. Sen öyle bana ne kadar bakacaksın ha? Ne kadar lazımdı o bana? Evvel ahir yorulacaksın ha. Ben hastalansaydım sen yorulardın. Onda sakit dur. Mən geyim sənin dərmanını aval. Tərs səndə. Tərs olduğuna görə də sevirəm səni. Amma heyif ki, belə oldu. Çox heyif. Heç nə olmayıb. Sən nəyə heyifslərsən? Mən sevməyə və... Qəbəl eləyək. Nə sən dedin, nə də mənə eşitdim. Yaxşı? İndi sən dincəl, mən geyim sənə dərmanı aval. Yaxşı? Narahat olma, yaxşı olacaq hər şey. Haradan bilirsən birdən-birə oldu. Sən onunla dərd ortaq olmasan. Mən ciddiyirəm, bəlkə bu dəfə də nəsə bir oyun oynayır. Dayı oyun oynayasa halı yoxdur. Qurban olum, ay savur. Nə oldu ona birdən-birə? Həkimə getmişdim. Ciddi xəstəliyi var. Məndən gizlədirdi. Əzab çəkməyim deyə. Nədə xunun xəstəliyi?
Sırrı olsun. Canım. Bu hastalığı muhalece edilirler ahı. Düz değilsen edilirler. Ama tahminle çok geciktirir. Ona göre de bu hadde çatı. Vay vay vay. Ana. Can. Sen de xahiş edirəm. Axı mən. Heç olmasa indi onu incitmə. Yaxşı? Yaxşı. Neysə. Zahur da təhminən itirsə, o da Sadiq kimi. Narahat olma. Qoymayacağım. Qoymayacağım da uşaqlarım bundan sonra bədbəxt olsun. Sonra ağlamaq yoxdur, yaxşı? Ağlamıram. Əksinə sevinirəm. Söz verirsən? Yaxşı. Nəfəs. Sənə bir söz deyim, qızım. Ənvər istəyir ki, biz tez bir zamanda nikaha girək. Doğrudan? Nə yaxşı? Sən razısan, ha? Razıyam. Güya sən narazısan. Əslində soruşmaq lazım idi. Mədinə xanım, siz bu kişiyə getməyə razısınız, yoxsa yox? Mən də biraz fikirləşəcəkdim, görəm razıyam, yoxsa yox, ha? Amma mən razıyam bir şərtlə. Nə şərt o ilə? Əgər Mədinə xanım mənə yemək versin, də hə. Acmısan qızım? Belə görürəm, Mədinə xanım hələ yemək pişirməyir. Yox, yeməyim hazırdır, bu dəqiqə sizə hazırlayan. Gəl, gəl. Alo. Sabir, nə yaxşı? Qulaq, Sevda. Bilirəm, çox səhvlər eləmişəm. Pulu, özümü hər şeydən üstün tutmuşam. Amma çox təəssüf olsun ki, bunu çox gec anladım. Qızımı öpərsən yerimə. Gedirəm. Səhvlərimi elədiyim üçün cavab verməyə. Nə danışırsan? Sevda. Əgər imkan olsa bağışla məni. Bağışlamasan da mən sənə başa düşəcəm. Nəysə, qızımı öpərsən, sevirəm sizi.
Zaur, ardasan? Biz istəyirik oturaq da. Ə, kişi, yaxşı da, gəl, nə vaxtı səni də özü görmürük, gəl, biraz başımız açılsın. Əla, yaxşı. Biz onda gedirik həmən yerə, gəl. Həmşəki yerdə görüşürük. Keçək otura. Gəlib çatsınlar, bir yerdə keçək, gəlib Zaurunla danışmasın. Nə isə. Onlar gəlməmiş, sən de görək, nəyəcəksin o məsələni? Ənə bilmək, başımı itirmişəm, nə arzam. Hoş gördünüz. Öküm, yatmış. Nə var, nə var? Haralardasın? Başımız qarışıb elə bu restoran işlərinin açılışla bağlı şişirallarda. Məkan da çox gözəldir. Xeyirli olsun bir. Çox sağ ol, qardaş. İnşallah. Keçək, keçək içəri. Thank you.
Ne istiyorsan. Ziver. Bugüne kadar pis değilmişim. Bunun da cezasını Allah verip bana. Evvel kızımı aldı. Ailem dağıldı. Her şeyim mahvoldu. İsteyirəm. İsteyirəm bağışlayasan. Çox xahiş edirəm Sevən. Məni bağışla. Məni bağışla Sevən. Sən məni bağışla. Bundan sonra hər şey yaxşı olacaq. Hər şey düzələcək məni bağışla. Necə gedir ailə həyatı? Yaxşıdır, yaxşıdır. Mən də it günündədir. Yoldaşım hicran məsələsini xəbər tutub. Boşanma ərizəsini də verib. Uşağı da götürüb özü ilə aparıb. Dünən uşağı görmüşəm bağçaya gedəndə. Elə pis oldum ki. Biz sənə deyirdik axı bunu axırı yaxşı qutarmayacaqlar. Boynundan medal asası deyildi ki. Başımı itirmişəm. Bilmirəm nə edeyim. Mənə bağışlayın. Gəl biraz. Ailəmlə vaxt keçirdim. Hara gəlirsən, indi gəlmiş. Oturmuşuq da. Anar. Eğer aile bitirmek istemiyorsan sen. Git. Düş yoldaşımın ayaklarına yalvar. Yalvar ki seni bağışlasın. Eğer sevirsen sen. Sevirsen sen. Aile bir koru. Biz de öyle şeyle eyleme. Ziver'le gidip. Ne zaman narahat olmayayım indi? Yerim gerek paltarı götüreydik. Ne inirsiz? Ana hardaydız. Ne olup ki? Neyse ne olmalı diyeyim yani hardaydız. Ziver hala sağ olsun. Gittik geyimlere baktık. Məni yenə qara basır, deyəsən. Nədir, balım, toya gedməyəcəksiniz, hə?
Könü paltarla getməliydi mənim gəlinim. Demişəm, bundan sonra mədəni giyinəcək. Ata, sən bir şey başa düşdün? Bu qadınlar indiyə kimi kim başa düşüb ki? Sən də dur, get hazırlar, dur. Nə oldu Aydas? Üzr istəyirəm. Yəqin soğukdur. Yemək yemişsiniz? Harada kaldınız siz? Gülnar! Belə olar da, arvadın üçün birinci qapını açarsan. Sən narahat olma, sən çıx, mən özüm üçün açaram qapını. Allah, mənə səbir ver. Sen de kızım, ikiniz de çok güzelsiniz. Dile. Sən Spartakı boş ver. Nə oldu? Həkim nə dedi? Uşaq necədir? Ürək döyüntülərinə qulaq asdı. Çox şükür. Çox şükür. Başqa? Hər şey yaxşıdır. Özün yaxşısan? Laf yaxşı. Razısınız? Bəli, razıyam. Bəs Ənvər bəy, siz pis gündə, yaxşı gündə sevdiyiniz qadının yanında daim olmağa hazırsınız? Razıyam. Onda mən sizi qanuni ər və arvad elan edirəm. Çox sağ ol. Derin bəlkə həyatımızın
Bilgi hayatımızın bir kireksin diye. Ha? Bence olar. Hı? Sevgiden gözlerim tutulsa da, sevdiklerim doğmalarım yadılsa da, dostlarım için bele unutulsam da, vermerem ya dellere bir iki seni. Bu sevgiden gözlerim tutulsa da, sevdiklerim doğmalarım yadılsa da, dostlarım için... Çok yaraşırlar ha. Ha, çok. Nefes, Sadık'la danıştı. Ha, danışmışam. Her şeyi sıfırdan başlayırlar. Koy başlasınlar. Sen de sağ ol ki onlara yeni İçimden gelen bu an oldu hisler. Değir sevgilim inanma. Hiç kese seni seven bu da bir şey var. Sizi rakse davet edebilirim. Niye de olmasın? Seni seven burada biri var. Sevgiden gözlerin tutulsa da... Ha? Ne oldu Temine? Başım diyeceğim. Ne olup sana? Narahat olun, narahat. Biz hava alak geldi. Şey... Ben çıkarım ondan. Yo yo yo, narahat olun. Siz devam edeyim biz geldim. Temine, yakışı sana. Ne oldu? Benim narahat. Hiç yakışı olmadan. Temne, gözler büyüm o Temne. Danışma ne? Danışma ne yakışı? Ha? Ha? Ne sakla Temne? Heşime gideydi ha? Heşime geyirik. Saklak sonra yakışı. Sakla. Sakla da zavrum ne olur? Temne. Orada rəqs eləyə bilmədik. Rəqsimiz yarımçıq qaldı. Deyirəm, burada davam eləyək. Rəqs eləyək, amma sən yaxşı deyilsən. Yaxşı. Sən mənim yanımda olanda mən həmişə sevrəyə bilməzsən ki, sənin o qədər çox sevirəm. Mən də səni sevirəm.
Qəbizlik əleyhinə Şam Evalaxın sponsorluğu ilə Təminə və Zaur serialı bitdi.